Yanlış diaqnoz, gecikdirilən müdaxilə, ehtiyatsızlıq nəticəsində həyatını və ya sağlamlığını itirən insanlar. Bəs bu hallara kim cavabdehdir? Səhlənkarlıq, dəymiş ziyan, hüquqi məsuliyyət. Studiyada mövzunu vəkillər Mirzəxan Kişiyev, Ramil Həsənov, Sülhanə Hacıyeva və Esmira Rzayeva müzakirə edəcəklər. Qanun və icra, vəkil Əkbər Yusifoğlu'nun təqdimatında. Birazdan ARB-də sağlamlıq etibar tələb edir. Səhlənkarlığı isə bu etibarı məhv edir. Şərur MTK-nın baş sponsorluğu ilə qanun və icra başladı. Şərur Mənzil Tikinti Kooperativinin sədri İsfəndiyar Axundov. Şirkət artıq 30 ildir ki, Bakı şəhərində mənzil tikməklə məşğuldur. Ona görə də çox böyük təcrübəyə malikdir. Yəni binalarımız həm keyfiyyətli, həm dayanacaqlı, həm də vaxtında qazın suyun işığını veririk. Ona görə də biz müraciət edirik sakinlərə. Yasamalda, Sarayda, Xırdalanda, Qobuda mənzillərimiz var. Təmir evləri üçün 25.000 manat, təmirsiz üçün 5.000 manat ilk ödəniş olacaq və uzun müddətli mənzillərə sahib ola bilərlər. Qapımız hər zaman üz-üzə açıqdır. Salam, hörmət tamaşaçılar. Qanun və icra proqramı biz yenə sizinlə. Bugünkü mövzumuz çox maraqlı bir mövzudur. Belə ki, Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 142-ci maddəsini əhatə edən maddi hüquq normaları ilə bağlı, eyni zamanda Cinayət Məcəlləsinin bugün qüvvədə olan 314-cü maddəsini əhatə edən maddi hüquq normaları ilə bağlı fikir mübadiləsi aparacağıq. Cinayət hüquq xarakterli münasibətlərdən irəli gələn hərəkətlərin mülki hüquq münasibətlərindən doğan Mülki Məcəllənin 1112-ci maddəsini əhatə edən maddi hüquq normalarında həm cinayət, həm də mülki tərəfin belə deyək, dəyərli ekspertlərimizlə birlikdə biz sizlərin diqqətinə çatdıracağıq. İlk öncə dəyərli ekspertlərimizi sizlərə təqdim edən, sonra biz mövzumuza qayıdacağıq. Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü vəkil Mirzəxan Kişiyev, Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü vəkil Ramil Həsənov, Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü vəkil Cəlil Mahmudov və Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü dəyərli bacımız Esmira xanım Rzayeva, vəkil. Hörmət tamaşaçılar, bugünkü mövzumuz həm mənim üçün, həm də mənim tamaşaçılarım üçün çox maraqlı bir mövzudur. Tibb müəssisəsi və tibb müəssisəsində yaranan hüquq münasibətlərinin həm həkim səhlənkarlığı ilə bağlı və xəstəyə ilkin hüquqi yardım göstərilən vəzifəsi olan şəxslərin göstərməməsi ilə bağlı cinayət qanunvericiliyinin hüquq münasibətləri və bundan doğan cinayət xarakterli əməllərə hüquqi qiymət verilməsi ilə bağlı həm məhkəmə çəkişməsi, həm inzibatı, eyni zamanda mülki hüquq münasibətlərindən tərəflərdən birinə dəymiş ziyan aradan qaldırması ilə bağlı kompensasiya tələb etmə hüququ kimlərdə yaranır? Onunla bağlı çox dəyərli ekspertlər dəvət etmişik. Mən istərdim ki, Cəlil müəllim uzun müddət prokurorluq orqanlarında işləyib, ittiham müdafiə edən şəxslər olub. Bu günləri nə yaxşı ki, kollegiyanın üzvü bizim sıralarımızdadır. Esmira xanım isə uzun müddət müəllimlik fəaliyyətinin pedaqoq olub. Bu günləri belə deyək ki, artıq bizim sıralarımızda vəkil kimi vətəndaşların hüquqlarının və maraqlarının qorunmasında belə deyək, çaba edir. Məndən dəyərli hüquqşünaslarımız bu günləri Vəkillər Kollegiyasının üzvü olan Ramil müəllim Həsənov və Mirzə bəy Xankişiyev uzun müddət hakim işləyiblər. Hakimlik təcrübəsindən irəli gələn bu normaların təhlili ilə bağlı mən hesab edirəm ki, bunların dəyərli düşüncələri bizə hava və su kimi lazımdır. Ramil müəllim, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Çox sağ olun. Birinci mən sizi bu yaxınlarda korrupsiyaya qarşı mübarizə idarəsində gördüm. Çox sevindim. Mən hələ siz də fikirləşdim, hələ hakimlik fəaliyyətinizi davam etdirirsiniz. Amma şükür ki, bizim sıralarımızdasınız. Nə xoş bizim halımıza və sizin kimi ziyalı ilə, hüquqşünasla və bu günləri belə deyək ki, vəkillik peşə fəaliyyətini bir yerdə addımlayırıq və mən hər zaman söyləmişəm, bugün də söyləyirəm, vəkillik bizim üçün peşə fəaliyyəti olmaqla həm də bir şərəf sahəsidir. Uzun müddət hakim işləmişsiniz.
və indi vəkili fəaliyyətlə məşğulsunuz. Bax, bugünkü mövzumuz tibb müəssisəsi və tibb müəssisəsinin vurduğu zərər, eyni zamanda həkim səhlənkarlığı ilə bağlı və xəstəyə vəzifəsi olan yardım göstərməyən şəxslərlə bağlı fikir mübadiləsi aparmaq istəyirik. Buyurun, xoş gəlmisiniz. Bir daha minnətdaram. Bəli, bu günlərin qaldırdığınız məsələ həqiqətən də ölkədə çox aktual bir məsələdir. Mən nəzərə alaraq ki, bu sahədə ictimai münasibətlər ölkə miqyasında tibb xidmətini göstərən klinikaların özünün çoxluğu, məhz Bakı şəhərinin özündə həddən artıq klinikaların çoxluğu bu məsələnin aktuallığını göstərir. Cinayət qanunvericiliyində sonuncu dəyişikliklərdən biri həqiqətən də Cinayət Məcəlləsinin 142-ci maddəsidir. 142-ci maddə xatırlayırıqsa 2025-ci ilin iyul ayına qədər bu maddə xəstəyə lazımi köməkliyin göstərilməməsi adlanırdı. Lakin 2025-ci ildən bu maddəyə geniş qanunverici orqan tərəfindən dəyişiklik edildi və həmin maddənin demək olar ki, istər dispozisiyasında, istər sanksiyasında böyük dəyişikliklərə məruz qalıbdır. Məhz tibb xidmətlərinin göstərilməsi qaydalarının pozulması ilə bağlı təsbit olunur bu qanunvericilikdə. Maddənin dispozisiyasından da göründüyü kimi tibbi personallar, yəni həkimlərin, tibbi personalın, tibb bacılarının və digər tibb personallarının qanunvericilik belə tənzimləyir. Hər hansısa bir tibbi xidmətin göstərilməsi zamanı qəsdən yox, ehtiyatsızlıqdan törədilmiş əməl kimi xəstəyə vurulmuş ziyanın və hüququn pozulmasını ehtiva edir. Yəni bu nə deməkdir? Bildiyiniz kimi cinayət qanunvericiliyində hər hansısa bir cinayət hüquq xarakterli əməlin törədilməsi ya qəsdən törədilməlidir və yaxud da ki, ehtiyatsızlıqdan. Amma bu maddənin dispozisiyasından görünür ki, bu əməllər birmənalı şəkildə ehtiyatsızlıqdan, həkimlərin ehtiyatsızlığından törədilən cinayətlər sayılır. Bir çox hallarda təcrübədə bu əməllərin törədilməsi səhlənkarlıq maddəsi ilə də əməlin tövsifində bir çox hallarda istər istintaq orqanı tərəfindən, istər məhkəmədə baxılan işlər bağlı səhvə yol verilir. Səhlənkarlıq Cinayət Məcəlləsinin konkret maddəsi 314-cü maddə korrupsiya cinayətləri və digər vəzifə cinayətləri fəslinə aid cinayətdir. Amma 142-ci maddə Cinayət Məcəlləsində həyat və sağlamlıq əleyhinə olan cinayətlərdir və birbaşa şəxsiyyət əleyhinə yönəlmiş cinayətlər sayılır. Yəni fəsillər də tamamilə ayrıdır. Səhlənkarlıqdan Həm 142-yə münasibət, həm 314-ə münasibətdə dispozisiya fərqlidir. Bəli, yəni əmələ görə. Əmələ görə və eyni zamanda səhlənkarlıq maddəsi birmənalı şəkildə vəzifəli şəxs tərəfindən törədilməsi nəzərdə tutulur. Yəni 314-ə münasibətdə. 314-cü maddəyə münasibətdə birmənalı şəkildə həmin şəxs vəzifəli şəxs olmalıdır. Misal üçün adi bir misal deyim. Tutaq bir mühəndisdir, tikinti sahəsində tikinti təhlükəsizlik qaydalarına riayət edir və onu riayət etmək vəzifəsidir. Lakin səhlənkarlıq eləyir, riayət etmir. Həmin tikintidə çalışan bir fəhlə yıxılır, bir zədə alır, xəsarət alır və yaxud da ki, ölümlə nəticələnir həmin xəsarətin alması. Burada artıq həmin vəzifəli şəxs səhlənkarlıq etdi və onun səhlənkarlığı nəticəsində şəxs gəldi, xəsarət aldı və yaxud da ki, vəfat etdi. Və sonunda deyilən suallarla bağlı üçüncü mərhələyə gəlirəm. Bu zaman istər vətəndaşın əməliyyatı zamanı tibbi xidmət tərəfindən göstərilən zaman vurulmuş ona ziyan və yaxud da ki, hüququn pozulması və yaxud da ki, səhlənkarlıq nəticəsində vurulmuş ziyan və onun hüququn pozulması hansı qaydada tənzimlənir? Bilirik ki, mülki qanunvericilikdə deliklər, mülki hüquq pozuntuları fəsli var, ayrıca deliklər adlanır və birbaşa həmin deliklərdən biri də məhz tibbi xidmətin göstərilməsi zamanı vətəndaşın tutaq ki, hər hansısa bir cərrahi əməliyyatı həyata keçirilib, sonradan həmin cərrahi əməliyyatın nəticəsi olaraq, patoloji olaraq şəxsdə başqa bir fəsadlar fizioloji olaraq yaranıb. Amma Rami müəllim, üzr istəyirəm, o əməliyyat, əməliyyatdan sonra, əməliyyatdan öncə o xəstəlik göstəriciləri mübahisə olaraq qalır. Burada ekspertin rəyi də önəmli təşkil edir. Mən sizə bir şey deyim. Qanunvericilik birmənalı şəkildə istər istintaq dövründə, istər məhkəmə istintaqı dövründə bu kateqoriyaya olan sübutlara qiymət verilməsi zamanı səbəbli əlaqəni müəyyən eləyən amil kimi birinci növbədə tibbi patoloji anatomiya birliyi verdiyi rəylərdir. Aydın. Bizə müəllim, hakim işləmisiniz. Rami müəllim 142-ni
izah elədi, 314 izah elədi. Hakim kimi siz nə düşünürsünüz? Bax, Rami müəllim qeyd etdi ki, vəzifəli şəxslər kimlərdir? Vəzifəli şəxsin icrası zamanı, icraatında olan və tabi olan şəxslərlə münasibət və tibb müəssisəsində bu günlər tibb bacısı, baş tibb bacısı, qeydiyyatçı, nə bilim, digər həkimin, baş həkimin müavini, hətta orada işte mühasib, onlar belə deyək, vəzifəli şəxslər statusunu əldə edib, ziyan vuranlıq zaman korrupsiya cinayətlərinin qurbana çevrilə bilərmi? Hörmətli həmkarım ətraflı şəkildə şərh elədim. Bu 142-ci maddə ilə olan halların bəzi hissələrini şərh elədi. Məsələ burasındakı 142-ci maddə ən son maddələrdən biridir. Bu əvvəllər də o maddənin adı 142 idi. İndi maddənin adını dəyişdilər. Amma Rami müəllim qeyd etdi. Ölkədə dedi klinikaların sayı çox Ona görə haldısa, xəstəlik işə verədiysə, yalnız və yalnız xüsusilə bu maddə həkimlərə aid maddə oldu. Burada vəzifəli şəxs olmasından bu maddə söhbət getmir. çox sağ olun, minnətdarım buna görə. Bəli, 142-ci tamaşaçılar bilsin ki, yəni həkim xəstələr arasında münasibətlər tənzimləyən 142-ci maddədir. Əvvəllər bu maddə mövcud olmayanda istifadə olunurdu 314-cü maddədən, sonra 142-dən istifadə olunurdu. 142-də xəstəyə kömək göstərmə maddəsi o ayrı maddə idi. Amma bunu elə şəkildə tərtib olundu ki, Milli Məclis tərəfindən qərar qəbul olundu ki, artıq bu maddədə həkimin vəzifəli şəxsi olması axtarılmır. Burada nəzərdə tutulan hallar mövcuddursa, həkim məsuliyyətə cəlb edilir. Hüquqi məsuliyyətdən söhbət gedəndə hal-hazırda bu sahədə çox ciddi həm hüquq işçilər tərəfindən, həm həkimlər arasında çox ciddi bir fikir ayrılığı var. Fikir ayrılığı nədən ibarətdir? Fikir ayrılığı ondan ibarətdir ki, 142-ci maddə nəzərdə tutulur ki, əgər həkim ya vəzifəli şəxs olmasının bu əhəmiyyəti yoxdur. Həkim özünün sertifikatı yoxdursa, yaxud sertifikatı varsa, bu qanun özü nəzərdə tutulur 142-də, qüvvədən düşübsə, bu halda o hər hansı tibbi əməliyyat yerinə yetirirsə, tibbi xidmət göstərirsə, onun göstərdiyi tibbi xidmət nəticəsində xəstənin xəsarət almasına, az ağır xəsarət almasına, ağır xəsarət almasına, ölümünə səbəb olarsa, ayrı hallar üzrə hüquqi məsuliyyət yaranır. Burada artıq vəzifəli şəxs olub-olması axtarılmır. Yəni, hər hansı bir həkim əməliyyat aparır, əməliyyat nəticəsində sonradan görürsən ki, bu əməliyyat aparmağa hüququ yox imiş. Yəni, sertifikatı yox imiş. Məsələn, lap dəqiq desək... Son zamanda sosial şəbəkədə bu tipli həkimlərin ölüm nəticələrə rast gəldik. Cərrahlar var ki, özünün sertifikatı olmadığı halda plastik əməliyyat aparır. Axı, sual doğura bilər. Sənin estetik əməliyyatlar aparır. Bəli, plastik əməliyyat aparırsan, niyə aparırsan? Axı, sənin sertifikatın yoxdur. Həm bu qanunda nəzərdə tutulub ki, sertifikatı olmayan şəxs əməliyyat apararsa, hər hansı tibbi xidmət göstərərsə, nəticəsi pis olduğu halda onun ciddi məsuliyyəti var. Məsələn, xəsarətin dərəcəsindən asılı olaraq orada az ağır xəsarət oldu 1 il, ağır xəsarətdə 2 il, ölüm baş verərsə 2 ildən 4 ilə qədər, 2 və daha çox ölüm baş verərsə 4 ildən 7 ilə qədər məsuliyyət. Amma sanksiya ilə mən belə deyim, mən subyektiv fikrimdir. Yəni, mən sanksiya ilə bağlı məsələlərdə mən razılaşmıram. Onu küçədə savaşmaq, qarşılıqlı qulduruq, soyğunçuluq nəticəsində baş vermiş olmuş olsaydı o nəticə, ona 14-dən 20-yə qədər cəza verirlər. Aydındır. 126-3-dədir. Yox, indi sanksiya olsa yuxarı qoymayıblar orada. Yəni, amma söhbət nədən gedir? Dövlətimiz o hissədə sanksiyana çox humanist yanaşıb. Söhbət ondan gedir ki, həkimlərin üzərinə birbaşa vəzifə qoyulur ki, hüququn olmayan, ixtiyarın olmayan hər hansı bir işə girişmə. Sən ümumi cərrahsan. Sənin ümumi cərrahsan, sənin nə ixtiyarın var gəlib plastik operasiya aparasan və sənin plastik operasiya aparmağa əgər səlahiyyətin çatmırsa, şəhadətnamən yoxsa, elə 142-ci maddənin 3-cü hissəsində, 2-ci hissəsində səhv eləmirəmsə, bu konkret yazılır ki, şəhadətnamə olmadıqda və varsa qüvvədən düşdüyü halda hər hansı bir tibbi xidmətin göstərilməsi qanun pozuntusudur və aşağıdakı kimi cəza. Burada durub hər hansı bir formada axtarmaq ki, yox, mən burada əsaslıyam, mən cərraham, eləm. Niyə? Sən axı, yoxdur şəhadətnamə. Niyə eləyirsən, niyə ağır nəticə baş verir? Belə hallarda mən bir hüquqşünas kimi hesab edirəm ki, bütün hallarda əməliyyat aparan şəxs məsuliyyətə cəlb olunmalıdır. Aydın, çox sağ olun.
Cəlil müəllim, xoş gəldiniz. Cəlil müəllim, ümumiyyətlə siz prokurorluq orqanda işləmisiniz. Bu BD 308, 313 Bəli. sizə aiddir. Hayır, bəli. Buyurun. Deməli, çox sağ olun. Çox gözəl mövzudur. Ramin müəllim də, Mirzə müəllim də ikisi də çox gözəl izah elədilər. Bax, bu cinayətlər həm xəstəyə yardım göstərilməmiş, həm də səhlənkarlıq, bunların ikisi də ehtiyatsızlıqdan olan cinayətlər kateqoriyası. Amma Cinayət Məcəlləsinin ayrı-ayrı bölümlərinə aid olan cinayətlərdir. Baxın, istəyərdim mən bir balaca geniş də olsa izah edeyim ki, vətəndaşlarımıza aid olsun. Vaxtımızı nəzərə alın. Vaxtımızı nəzərə alın. Qısa bir izah edəcəm. Hər bir cinayətin cinayət olması üçün 4 tərkib əlaməti var. Yəni, onlardan birinci obyektdir. Baxın, həkimin yardım göstərməməsində cinayətin obyekti insan sağlamlığıdırsa, həyat və sağlamlığıdırsa, səhlənkarlıqda dövlətin, bələdiyyənin, vətəndaşların qanunla qorunan hüquq və vəzifələrinin ziyan çəkməsidir. Ayrı-ayrı kateqoriya, ayrı-ayrı anlayışdır. Obyektiv cəhətinə gəlsə, yəni əlamətlərdən biri də cinayətin obyektiv tərəfidir. Burada hər ikisində də əməl olmalıdır, ehtiyatsızlıq olmalıdır və yaxud ki, bu ehtiyatsızlığın səbəbli əlaqəli Ramin müəllim çox gözəldir. Bu ehtiyatsızlıq dəymiş ziyanla arasında mütləq səbəbli əlaqə olmalıdır ki, həkimə və yaxud vəzifəli şəxsə deyək ki, sən cinayəti törətdin. Subyekt də burada, ikisi də xüsusi subyektdir. Yəni, hər kəsə nə xəstəyə yardım göstərmədin demək olmaz, nə də sən səhlənkarlıq elədin, hər kəsə demək olmaz. Bunlar hər ikisi də xüsusi subyektlərə aiddir. Bir də cinayətin əlamətlərindən biri də subyektiv tərəfidir. Yəni onun təqsiri, əməlin motivi, necə icra etməsi. Bu əlamətlərin hamısı bir yerdə cəmlənirsə, onda biz deyə bilərik ki, həkim və yaxud burada məsələ burasındadır ki, o tibbi yardım göstərməsi tək həkimdən ibarət deyil. Həm orada tibb bacısı da ola bilər, felçil də ola bilər və digər tibb işçiləri də ola. Amma səhlənkarlıqda yalnız vəzifəli şəxs olmalıdır ki, o cinayəti törətmiş saya bilək. Baxın, burada bu cinayətlər, bu kateqoriya cinayətlər ümumiyyətlə çoxdur. Elə əvvəllər də var idi, indi də Ramin müəllim dediyi kimi xəstəxanaların sayı çoxaldıqca, xəstəliklərin sayı çoxaldıqca, əhalinin sayı çoxaldıqca bu kateqoriyada olan cinayətlər şübhəsiz ki, çoxalır və doğrudan da bu cinayətlərin araşdırılması aktual məsələdir. Biz bir də onu demək istəyirəm ki, istər həkim deyək də, həkimə aid olaq, tibb işçisinə aid olaq. Məsələ deyil ki, tibb işçisi yalnız klinikada və ya xəstəxanada və ya poliklinikada yardım göstərməmiş olsun. O, küçədə də ola bilər, yəni qəza vaxtı da ola bilər, bir fövqəladə hadisə baş verəndə də ola bilər. Elə adi insan heç bir qəza olmadan, fövqəladə hadisə baş verəndə insan xəstələnə bilər, yəni ürək keçməsi ola bilər və s. Orada həkimin yardım göstərməməsi və yaxud tibb işçinin yardım göstərməməsi o kateqoriyaya aid olan cinayəti təhlükədə qoyma. Təhlükədə qoyma. Yəni ki, tibb işçisi fərqi yoxdur, bu işdədir, ofiskadadır və yaxud təqaüdə çıxmış tibb işçisidir, yenə də onun vəzifəsi vətəndaşa ehtiyacı olan şəxsə yardım göstərmək. Burada bir də xüsusi bir vurğulamaq istəyirəm ki, mütləq o tibbi yardım göstərməyə bir zərurət olmalıdır. Yəni zərurət olmadan, zərurət yaranmadan. Bax, vəkili, qonşularımız var, yaxın dostlarımız var, çevrəmiz var. Hamımıza aiddir bu ifadə. Yəni, Esmə xanıma yönədəcəm sual, yəni siz də subyektiv fikrini söyləyə bilərsiniz. Mən yaşayıram Bakı şəhərində, Yeni Yasamalda olam. Çox mənim qonşularım var. Alimi də var, professoru var. Təsadüfən qarşılaşanda bir də görürəm ki, birdən nömrəmi izah gəlir. Mənə sual verir ki, Əkbər mənim falan problemim var, mənə bir məsləhət lazımdır. Amma qanunvericiliklə məsləhətin verməyə şərtləri var, qaydaları var, qadağanlar var. Məsələn, mən ona deyəm, mənə qonşu, sabah gəl ofisə, mən sizə orada kassaya pul keçir, mən sizə yardım edirəm. Artıq mən qonşuluq münasibətimi sıfırladım. O mənə necə baxa bilər? Bax, siz həkimsiniz, tibbdən başınız çıxır. Yolda bədbəxt hadisə baş verir. Maşın sıxılıb qalıb, xəstə qalıb, maşın qalıb. Bəzə deyir, toxunma. Bəzə deyir ki, ilkin yardım eləsin, bəlkə onu təhlükədən çıxarda bilərdin. Məsələn, bu yaxınlarda bir vətəndaş mənim müraciət eləmiş, Abşeron rayonunda. Həkimdir, uzun müddət həkimin fəaliyyətə məşğul, pensiyaya çıxıb, təqaüdə çıxıb və qonşusu buna sistem, xahiş edir ki, bəs mənim sistemin vaxtı keçir, mən sistem qoş. Bir dəfə elif alınmıyor, 2 dəfə alınmıyor, 3-cü alınıb.
Nəsə sonra qız gedib şikayət edir ki, bəs mənim bədənim bu deşik eləyib, mənim bədənimi iynələyib, buralarım göyərib. Yəni bu tipli işlərə biz rast gəlirik. Onda biz belə çıxır ki, bizim şərəfli həkimlərimiz var, onların hamısının qarşısında biz baş əyirik. Yəni biz deyirik ki, qanunvericiliklə həkim adından Mirzə müəllim qeyd elədi, Rami müəllim qeyd elədi, sertifikatı olan və vaxtı bitmiş olmayan adamların biz ifşa eləyib cəmiyyətə tanıtmaq istəyirik. Esmə xanım, buyurun. Əkbər müəllim, sona qaldığıma görə və həmkarlarım artıq məndən öncə bütün maddələrə ətraflı toxunduğuna görə biraz onların dedikləri üzərində məsələyə toxunmaq istəyirəm. Çox gözəl vurğuladınız. İlk olaraq sizin dediyiniz fikrə fikir bildirmək istəyirəm. Hardasa yay aylarında belə bir avtoqəzanın şahidi olmuşdum ki, şəxs yəni qəzaya uğrayır və qolu qopur. Cavan oğlan, 24 yaşında oğlanın qolu qopur və qan axmadan şəxs vəfat edir. 40 dəqiqə tıxaclar var, başa düşürük. Elə bir dövrdə, elə bir şəhərdə yaşayırıq ki, tıxaclar ola bilər. Və bunun canlı şahidi olaraq mən nəyi qeyd etmək istəyirəm? Biz çağırdığımız təcili tibbi yardım maşını bizə gələn istiqamətdə deyil, yolun əks istiqamətində gəlirdi. Və yol polisləri həmin təcili tibbi yardımın maşını saxlayaraq təcili olaraq bizə tibbi yardımın, həm də boş idi həmin təcili tibbi yardım maşını. Və polis əməkdaşları qeyd etsə də ki, tibbi yardımı göstərən şəxslər bacarırsız, maşın boşdur. Götürək, insan sağdır və buna təcili yardım görsənsə, həmin şəxs sağ qala bilərdi. 40 dəqiqə o tıxacda bizim təcili tibbi yardımı gözləməmiş şəxsin vəfatına gətirdi, çıxartdı. Nəticə etibarilə, bəli. Nəticə etibarilə vəfat elədi və həmin şəxsi ehtiyatsızlıqdan vuran şəxs, əslində həmin hadisə ehtiyatsızlıqdan baş vermiş qəza idi və şəxsə qarşı məsuliyyət yaranmış oldu. Amma zamanında o əks istiqamətdə gələn bəli, hətta mən həkimə müraciət etdim, həmin növbətçi həkimlər deyirik də. Mən müraciət etdim ki, bu sizin vəzifə borcunuzdur, köməksiz vəziyyətdə qoyursunuz. Şəxsi birbaşa olaraq ölmə məhkum qoyursunuz. Və mən vəkiləm, bunu sizə qeyd edirəm ki, bununla bağlı da məlumat verəcəm. Şəxs mənə dedi ki, rayon mənim rayonum deyil, protokol üzrə biz buna baxa bilmərik, qoydular, getdilər xəstəni. Yəni bu cür bəzən vicdansızcasına yanaşmaları biz görəndə laqeydlikdir bu. Esmə xanım, çox üzr istəyirəm. Siz çox bir maraqlı mövzu toxunursunuz. Bizim bir reklam aramız var. Reklam aramızdan sonra biz mövzumuza qayıdacağıq. Tamam. MTK-nın baş sponsorluğu ilə qanun və icra reklamlardan sonra davam edəcək. Tamaşaçılar, bugün Qanun və İcra proqramı Şəhər Mənzil Tikinti Kooperativinin baş sponsorluğu ilə ərsəyə gəlib. Mən Şəhər Mənzil Tikinti Kooperativinin Bakı və Bakı ətrafında tikdili binalar barədə sizi məlumatlandırmaq istəyirəm. Belə ki, Şəhər Mənzil Tikinti Kooperativi 30-dən artıq bir tikinti şirkəti olaraq Bakı və Bakı ətrafında çox mərtəbəli binalar tikir. Təmiri evlər şirkət tərəfindən vətəndaşlara, alıcı qabiliyyəti olan şəxslərə 25.000 manat civarında təklif olunur və eyni zamanda təmirsiz evlər isə 5.000 manat civarında təklif olunur. Hesab edirəm ki, bugün Şəhər Mənzil Tikinti Kooperativindən istənilən şəxs, alıcı qabiliyyəti olan şəxslər müraciət edə bilər. Bizim belə deyək ki, reklam çarxımızda həmən nömrələr gedir. Əlaqə saxlayıb, vəkilləri ilə, hüquqşünasları ilə, müqavilən şərtlərlə tanış olub, Şəhər Mənzil Tikinti Kooperativinin inşa etdiyi çox mərtəbəli binalardan hissə ödənişlə mülkiyyət əldə edə bilərlər. Mən hesab edirəm ki, istənilən şəxs Şəhər Mənzil Tikinti Kooperativinin ofisinə yaxınlaşıb, İstənilən Şəhər Mənzil Tikinti Kooperativinin təklif etdiyi müqavilə üzrə öhdəliklərin icrasından tanış ola bilər və müqavilə bağlayıb hissə ödənişdən Bakı və Bakı ətrafında mülkiyyət əldə edə bilər. Esmə xanım, buyurun, fikrinizi tamamlayın. Və həmin məsələni kazus olaraq nəyə görə qeyd edirəm? Təbii ki, biz şikayət də etsək, biz artıq bunu qanun üzrə müzakirə etsək də, nəticədə cavan bir oğlan həyatını itirdi. Və mən düşünürəm ki, bayaq Ramil müəllim çox gözəl vurğuladı, ehtiyatsızlıqdan törədilmiş əməllərdən danışırıq. Amma burada 142-ci maddə və 314-ü biz qarşılıqlı müqayisə edəndə, məncə burada artıq laqeydsiz yanaşma və vicdansız yanaşmadan söhbət edə bilərik. Çünki tam şəkildə polis və mən tələb etdiyimiz zamanda həkimdən ki, bu sənin peşə borcundur və sən buradasan, maşın boşdur. Nəyə görə biz tıxacda, həm də yay vaxtı idi, gecə vaxtı idi, maşınların ən sıx olan tıxaclı vaxtı idi və insan yanımızdasınız. Protokol üzrə rayon mənə aid deyil, baxa bilmərəm. Sənin sələnkarlığın nəticəsində şəxs öldü. Yox, mən sizin bu fikrinizə razı deyiləm. Bilsin necədir? Həkim personalının belə deyək ki, bu və digər formada kimin hansı vəzifəni icra edən zaman. Məsələn, tutarım ki, Rami müəllim çox savadlı bir vəkildir. Buyurun. Mən bu məsələyə bir açıqlama vereyim.
Deməli, Yəni sərbəst fikir söyləyə bilərsiniz. Diskussiya edin, buyurun. maraqlı məqam nədir burada? Bu yaxlarım həmkarım bildirdi, hər bir cinayətin törədənin subyekti var. Təhlükədə qoyma maddəsinin subyekti mütləq qaydada həkim olmalı məsələsi yoxdur. Vətəndaş da ola bilər, mən də ola bilərəm. İstənilən bir şəxs təhlükədə qoyma cinayət əməlinin subyekti ola bilər. Yəni, Çünki 140 nədən münasibətdə. gedir? Bəli, çünki nədən gedir söhbət? Təhlükədə qoyma o deməkdir ki, şuuraltı passiv hərəkətdir. Yəni şəxs bilir ki, bu adama yardım göstərilməsə, bunun nəticələri nə ilə bitəcək? Amma passiv hərəkət edir, bilirik ki, cinayət əməli Yəni hərəkətsiz. hərəkət və hərəkətsizlikdən törədilir də. Bəli. Hərəkətsizlik edirəm və nəticə gəlir, alınır, ya ölümlə nəticələnir, ya daha ağır fəsadlar verir. Yəni bunun şuuraltı passiv hərəkəti istənilən bir şəxsin, yalnız orada həkimlərdən getmir söhbət. İstənilən bir şəxsin şuuraltı hərəkəti, passiv hərəkəti gətirir, o nəticəyə çıxardır. Burada bizim bugünkü günü müzakirə etdiyimiz məsələdə cinayət qanunvericiliyinin nəyə görə maddələr üzrə qanunverici nəyə görə maddələr üzrə ayrı-ayrı müəyyən edib və dispozisiyası ilə sanksiyalarını da fərqləndirib. Hamısına diqqət yetirsək, bütün maddələrə diqqət yetirsək, hamısı az ağır cinayətlər kateqoriyasına aiddir. Bəli, böyük ehtimal Heç çəkmə biri, az ağır, bəli. baxmayaraq ki, təsəvvür edin, bax, bayaqlar Mirzə müəllim bildirdi. Hətta 142-ci maddənin ən ağır sanksiyası olan hissədə 2 və daha artıq şəxsin ölümü ilə nəticələnən bir əməl ən maksimal cəza 7 ilədək azadlıqdan Amma məhrumiyyətlə Rahman, bax, cəzanı düz qeyd edirsiniz. Amma nəzərdə digər tutulur. cinayət növündə 2 və daha çox şəxsin ölmə Olanda- səbəbi olduqda ömrü həbsdir. Bəli, indi sizə bir şey deyim. O nəyə görədir? Biz qabaqcadan müzakirə edəndə də dedik, 142-ci maddədə bütün törədilən əməllər ehtiyatsızlıqdan törədilən əməllər kimi tövsif olunub. Heç biri qəsdən törədilən əməllər kimi tövsif olunmayıb. Amma təhlükədə qoyma ehtiyatsızlıqdan törədilən cinayət sayılmır. Birbaşa qəsdən törədilmiş cinayət sayılır. Birbaşa qəsdən törədilmiş cinayət sayılır. Ona görə də qanunverici bu cinayət məcəlləsinin həmin o sadaladığımız maddələrinin fərqini bununla izah Əmələ edir. görə. Bəli, Əmələ ayırır. görə, törətdiyin hərəkətə görə fərqləndirir və eyni zamanda biz bugünkü günü bu formada vəkillər olaraq, hüquqşünaslar olaraq çıxış etməkdə bizim Azərbaycanda kifayət qədər təcrübəli həkimlərimiz var. Kifayət qədər insan taleylərini həqiqətən də Eyni zamanda qurtaran- sizi bu günləri əməliyyat edib bu günləri Yəni mən həyat bəxş vaxtilə edən mən həkimlər də özüm var. açıq özümlə bağlı deyim. Mən özüm bir il yarımından qabaq çox ağır bir əməliyyat keçirtmişdim. İnanın mən Yəni qalım ölüm İnanın düz mən danışaq da. bugünkü günü bax bu formada sağlam bugünkü günü efirdə oturub bir vəkil kimi öz peşəmi layiqincə yerinə yetirməyimə səbəbkarlarından biri, ən birincisi mən reklam olmasın deyə ad çəkmirəm, peşəkar bir həkimin Həkim personaldır. həkim personalı olub və bugünkü günü onların qarşısında Yəni ürək baş əyən əməliyyatı ilə bağlı. bir insan kimi, bəli. Amma bir şey də deyim, ola bilərdi ki, elə bir yanaşma ola bilərdi ki, başqa Daha cürə də- təcrübəsiz həkimlərlə işləyirdiniz. Başqa cürə də nəticələnə bilərdi. Bundan heç kim sığortalanmayıb. Bizim bugünkü günü müzakirə etdiyimiz məsələdə biz kiminsə hərəkətinə, əməlinə kölgə salmaq istəmirik. Biz sadəcə olaraq vətəndaşlarımıza Qanunverici maarifləndirir, bəli. vətəndaşları maarifləndiririk ki, bilin ki, bir klinikaya üst tutub gedirsinizsə, hər hansısa bir klinikada, hər hansısa bir tibbi xidmətindən istifadə eləyəcəksinizsə, birinci növbədə həmin tibbi personalla yaradacağınız hüquq münasibətini düzgün tənzimləyin. Həm tibbi xidmətini həyata keçirən müəssisənin özü ilə, həm də tibbi personalın özü ilə. Bugünkü günü praktikada çox böyük problemlər yaranır. Praktikada yaranan problemlərdən biri nədir? Həkim 5 dənə tibbi klinika ilə əməkdaşlıq eləyir. Bir gün bir klinikada gedir, əməliyyatı həyata keçirir. Digər peşəkar həkimdir. Amma görək həmin tibbi klinikalarla onların hüquq müstəvisində münasibətlər necə qurulub? Səhərsi günü onun həyata keçirdiyi əməliyyatların nəticəsi olaraq kimlərinsə başqa ağır fəsadlarla rastlaşacaqsa, bu zaman həmin tibb müəssisəsi və həkim birgə həmin məsuliyyətin altından çıxacaqlarmı? O vətəndaşa dəymiş ziyanı ödəyəcəklərmi? Siz Elə bu bayaq yaxların, sualın siz elə bu o- yaxların bəli. verilişi başlayanda vurulmuş ziyanlarla bağlı Bəli, toxundunuz. bəli, Mən də 1112-ci üstü örtülü maddə. və 1112-ci maddə mülki məcəllənin açıq şəkildə tibb müəssisələrinin vurduğu ziyanla bağlı təzminatların hansı qaydada tənzimlənməsi? Qanunvericilik imperativ şəkildə belə göstərilir. Ümumi əsaslarla həyata keçirilir. Ümumi əsaslarla həyata keçirilir nə deməkdir? Yəni
vətəndaş əgər hesab etdisə ki, hər hansısa bir tibbi xidmətin ona göstərilməsi düzgün həyata keçirilməyib, ziyan çəkibdir, istər hüququ pozulsun, istər maddi ziyan çəksin, bu zaman mülki qaydada istər tibb müəssisəsinə qarşı, istərsəsə həkimə qarşı, birgə qaydada da iddia qaldıra bilər, onları cavabdeh qoyub, minnətdaram. pul kompensasiyasını tələb eləyə bilər. Bir də bir dənə məqamı bir şeyə diqqət yetirim. Deməli, mülki qanunvericilik bugünkü günü belə tənzimləyir bu məsələni də, həqiqətən də o ziyanın vurulması ilə bağlı təqsir müəyyən olunmalıdır. Təqsir müəyyən olunubsa, o zaman vurulmuş ziyan ödənilməlidir. Təqsir müəyyən olunmayıbsa, mülki iddianı istənilən şəxs qaldıra bilər. Amma məhkəmə araşdırması zamanı həmin baş vermiş hadisənin təqsir yoxdursa, o vurulmuş ziyanı ödəməməlidir. Vətəndaş tibb müəssisəsinə müraciət edəndə artıq belə deyək, hər hansı bir problemin səhhətində yaranmış, sağlamlığına yaranmış problemi aradan qaldırmaq üçün müraciət edir. Bəli. Və onun can yiyəsi, canı ağrını daşıyan, daşıyıcısı əməliyyatdan sonra onun fəsadlarını özü daha yaxşı bilir. Amma əfsus ki, bu ilə ekspertiza ilə bağlı müəyyən problemlərimiz var. Çox böyük bütün məsələdə onu qoymuşuq. Bax, siz onu vurğuladınız. Buyurun Müzə müəllim. Bu həmkarımın qaldığı məsələ çox mühüm və vacib məsələlərdən biridir. Bəli, doğrudan da belə hal bir dəfə olmayıb, bəlkə dəfələrlə olubdur. Hadisə baş verir, yolun qırağında, ya trasda, ya şəhərin Baş yolda, bəli, magistral yollarda. Hadisə baş verir, xəstə yerdə ağır vəziyyətdədir, bir də baxırsan ki, hələ sənin çağırdığın skoru gəlmir, bir də təcili yardım, bir maşın təsadüfən buradan keçir. Saxlatdırırsan, içi də boş idi. O gözəl bir söz deyir ki, mənim rayonuma aid deyil, mən ilmirəm. Birincisi bu, onun bu söz deməsi insanlığa layiq hərəkət deyil. Ola mən sizə bir sual verim. İkincisi, qanuna uyğun deyil. Hesab edək, siz, məsəl üçün, Xankəndidə məhkəmə prosesindəsiniz. Bəli. Sizdən qabaq hakim qarşı tərəfə bir sual verir. O sualın cavabını siz vəkil olaraq bilirsiniz. Qalxıb onun sualını cavablandıra bilərsiniz. Nəyi? Hakim məhkəmə prosesi aparır, açıq məhkəmə keçir. Bəli. Deyək, Rahmi müəllim məhkəmə hakimdir, məhkəmə idarə edir. Qarşı tərəf vəkilə sual verir. Bəli. O sual zamanı siz bilirsiniz. Siz qalxıb Rahmi müəllimə sizə aid olmayan bir məsələyə cavab verə bilərsiniz. Hə ya yox? O başqa məsələdir. Xeyr. Yox, siz qarışdınız. O başqa məsələdir. Bu başqa məsələdir. Tamamilə başqa. Xahiş edirəm, gəl səmimi olanda. Başqa məsələdir. Burada Elə orada insan talihi həll olunur da. Boşanmadır, uşağın alınır. Deyə xanım oturub orada şikayətimizdir. Yox, onda belə Göyçaydan gəlib bizim verişimizə. Xahiş edirəm, məhkəmə qətnaməsində uşaq müəyyən olub xanımın ihmayəsinə qalsın. Məhkəmə ali məhkəməyə qədər gedib. Xahiş edirəm səmimi olanda, həmin xanım bax Göyçaydan vurub, bax bizim ünvanımıza gəlir, qanun vəziri proqrama gəlir. Bizim verişimizin ampulasından kənar olur, mən xanım orada tutmuşam. Xanım sizə qulaq asır. Hamınız alimlərsiniz, eyni zamanda, belə deyək ki, yetərincə hüquqşünassınız, vəkili fəaliyyəti. Ali məhkəmədə xanımın himayəsində qalan uşağı, atası müvəqqət təminat tətbiq edir, icraçılar uşağı müvəqqəti görüşmək üçün anadan verir ataya. 2 ildir qalıb yollarda. Gəl ondan danışan da. Yox, hadisələr müxtəlifdir. Hər birinə başqa cür don geyindirmək olar. Amma bu hadisə konkret hadisə olduğuna görə konkret hadisə olduğuna ya dəli səadətə toçağı, müqavilən yoxdur. Yox, o başqa məsələdir, bu başqa məsələdir. Qoy bunu düzgün izah eləyək ki, bu cəmiyyətdə bu təcili maşın sürənlər bir də elə səhv hərəkət eləməsinlər. Əgər onun maşında xəstə yoxdursa, xəstə aparmırsa, o mütləq qaydada həmin xəstəni ailəmizdə yenə geçsəniz, xəstələri qoyub maşınıza apararsınız. Əgər bunlar səhv eləyiblər. Mən Niyə? bir kazus üzrə o Səhvi nə məsələni eləmişsə orada? bitirim. Yol polisi özü saxladı ki, adamın qolu qopur, qan itirmədən şəxs vəfat etməyəcək, Nəticədə 100% vəfat edəcək. Və adamın dediyi odur ki, mən həkim olsam da mən buna baxa bilmərəm. Niyə? Çünki siz bizlə bərabər bir müqayisə edirsiniz. Bizim hər hansı bir məhkəmədə çıxış etməməyimiz şəxsin hər hansı bir hüququnu poza bilər ki, şəxs gələcəkdə onu mübahisə edib hüququnun bərpası ilə bağlı müraciət edə bilər. Amma şəxs bir də sağalıb təzədən ölə bilməz. Ona görə də həkimlərin bəzən elə səhlənkarlığı... Həkim ona ilkin tibbi yardım edir. Əlində ölsəydi, həmin həkim boğazdan yapışacaq. Amma ölməyə də bilər. Ən azından ən yaxın xəstəxanaya çatdırmalıyıq. Biz bir şey deyim də, üzr istəyirəm. Hakim işləmişsin. Bəli, bu maddədə, bax, gəlin belə bir şey deyim. Cinayət Məcəlləsinin 263-cü maddəsi yol nəqliyyat hadisələri ilə bağlı tənzimlənir də, düzdürmü? 263-cü maddənin ikinci hissəsi var, ölümlə nəticələnirsə. Bəli, avtoqəza. Avtoqəza. Dalıca 264-cü maddə var. Qoyub qaçma. Qoyub hadisə yerində
Uzaqlaşma. Hadisə uzaqlaşma, getmə. Yəni bu da vurdun, ola bilərdi ki, götürüb vaxtında çatdırsaydın, ölməyərdi. Bəli. Xəsarət alacaqdı, amma ölməyə də bilərdi də. Bunu Cinayət Məcəlləsi birbaşa konkret olaraq Konstitusiya məsuliyyəti Məhkəməsi qərarı da var bundan. İncəlik bəli, yolları müəyyən eləyibdir. Eyni qaydada da təhlükədə qoyma məsələsidir. Biri ehtiyatsızlıqdan, biri qəsdən Biri ehtiyatsızlıqdandır. Maşınla yol nəqliyyat hadisəsi getdi. Qəsdən heç o adamı tanımırdı da, düşmənçilik, ədavət də yox idi. Yol nəqliyyat hadisəsi oldu. toqquşma nəticəsində olub. Bəli, oldu burada. Amma təhlükədə qoyma. Mən bayaqlarım izah elədim. Şuurlu şəkildə, bilərəkdən, bilirsən ki, bu adamı təhlükədə qoyursan və bunun nəticəsi nə ola bilər? Ona görə də burada birbaşa qəsd var. Ümumiyyətlə Birbaşa qəsd xəstəyə var. baxmadılar. Məsuliyyət bəli, Mən cəlb siz olunmalıydı. dediyinizdən tamamilə razı deyiləm. Niyə görə? Çünki Azərbaycanda insan sağlamlığı haqqında qanun var. 1995-97-ci ilin qanunudur. Bu gün də qüvvədə olan qanundur ki, Pilos ondan əlavə də Rusca danışdı, bağışlayın. Ondan əlavə də Səhiyyə Nazirliyinin protokol formaları var. Bir də təlimatları var. Orada təlimatda həm həkimin, həm digər tibb personalının, həm səhiyyə müəssisəsinin, klinikanın, poliklinikanın və s. hamısının təlimat var. Onların hüquq və vəzifələri var. Bax o xanımın dediyi hadisədə o həkimin, yəni o təcili tibbi yardım o həkiminin, bəli, personalı onların axı hüquq vəzifələri var. Səhiyyə Nazirliyinin təlimatında onun vəzifəsi yolda, evdə, dağın başında, suda, təyyarədə, harda olmağından asılı olmayaraq, həkim olaraq, mənim rayonumdur, Moskvadır, Bakı şəhəridir, Şəmkirdir, fərqi yoxdur. Onun vəzifəsi ilkin tibbi yardım etməkdir və əgər onun rayonu deyilsə, yaxın klinikaya, yaxın xəstəxanaya çatdırmaqdan. Mən o fikrinə razıyam. Elə deyil, birbaşa Ümumiyyətlə, vəzifəsi. həkim həmin xəstəyə birbaşa yaxın vəzifəsi belə var. gəlmədi ki, sağdır və yaxud ölübdür. Yəni mən orada ona deməsəydim ki, mən vəkiləm, üzr istəyirəm. Üzr istəyirəm. Bax, ora o hadisə baş verib, ora yəqin ki, bir onlarla insanlar yığışıb, elə deyilmi? Adi vətəndaşlar yardım yığışıb. eləyirdi. Onların heç birinə sən xəstəni niyə təhlükədə qoydun deyə bilmərik. Çünki orada həkim var axı. Həkimi deyə bilərik biz sən xəstəni təhlükədə qoydun. Biz vəkil olanda vəkil andı içmişik də. Bəli. Düzdür? Bəli. Vəkil andı içirik. Bəli. Qol çəkilir o anda və şəxsi işimizə də tikilir. Həkimlər də eyni qaydadadır da. Bəli. Demirik ki, el dilində də deyirlər ki, Hipokrata and içib. Hipokrat andı varsa, Onun birbaşa vəzifəsi. onun birbaşa vəzifəsidir də. Biz vəkil olaraq vəkil andına and içmişik. Bir şey var da. O da Hipokrat andı. Məhkəmə prosesində mənlə müqavilə bağlamış şəxsə siz yardım göstərməzsiniz axı. Izah elədik. Əkbər müəllim, Yox, biz vicdan dedik ki, borcu deyilən təhlükədə qoyma dedik biz birbaşa. Onu birbaşa artıq subyektdən asılı olmayaraq, istər həkim ol, istər kim olursan ol, biz subyektlə bağlı açıqlama verdik. İnsana birbaşa kömək. Birbaşa. Mən hesab edirəm ki, bugünkü mövzumuz çox maraqlı mövzulardan biridir. Mən vəkil olaraq, insan olaraq nəyə görə bu günləri dəyərli vəkillərimizin mantığı ilə bizim şərəfimiz, belə deyək ki, simvolumuz olan Geniş mövzudur. çox geniş mövzudur. Və bu gün nəyə görə mən sizi mantığı ilə dəvət elədim? Həyatda üç şey mənim üçün müqəddəsdir. Birinci, mənim yaradan Allahımı mən minnətdaram. Allaha sonsuz şükürlər olsun. İkincisi, ailə və ailə. Ailə dövlətdir, ailə bizik. Bax, qanun və icra verilişinin biz ailəsidir. Ailəmizin qədrini bilməliyik. Eyni zamanda xüsusilə də mənim üçün üçüncü müqəddəs həyatda peşə fəaliyyətimdir. Bugün peşə fəaliyyətimizə görə mən bax bu dəyərli ziyalıları, ağıllı adamları, cəmiyyətdə hüququn belə deyək ki, fərhadı olan insanlarla bura dəvət eləmişəm. Bunlar yetərincə məhkəmə təcrübəsi var, hakim işləyirlər, prokuror orqanında işləyirlər və peşə fəaliyyətini şərəflə və vicdanla yerinə yetirən insanlardır. Ona görə də mənim artıq belə sualım xanımla bağlıdır. Bax, qətnamə var. Qətnamənin icrası 2 ildir icra olunmur. Uşaq anadan alınıb ata götürüb aparır. Buyurun, mənim. Mən belə açıqlayım. Mənə belə məlum oldu ki, vaxtilə nikahın pozulmasından sonra uşaqlar ananın himayəsinə verilməsi barədə qətnamə qət olunubdur. Həmin qətnamə ali məhkəməyə qədər gedib, qüvvədə saxlanılır. Və dəyişdirilməyib bu günə qədər. Və bugünkü günə qədər də o qətnamələr qüvvədədir. Lakin sonradan uşağın atası, uşağın anasından Ünsiyyətlə bağlı iddia qaldırır. ünsiyyətlə bağlı iddia qaldırmamışdan qabaq müvəqqəti təminat tədbirinə dair ərizə verir. Həmin ərizə əsasında məhkəməyə qərardat çıxardır və uşağı 6 və bazar günləri yekun mahiyyəti üzrə qətnamə çıxarılana qədər ata ilə ünsiyyət hüququnu təmin eləyir.
Bu əsasla ata uşaqları götürür, aparır və daha sonra anaya qaytarmır. Mübahisə bunun üzərindədir. Bugünkü günü də xanımın özünün də bildirdiyinə görə, bu iclasdan qabaq bizə fikrini bildirmişdi. Həmin uşaqların atası anaya qarşı ayrıca rayon məhkəməsində iddia qaldırıbdı ki, uşaqlar atanın yanında qalsın. Biz bilirik ki, Mülki Prosessual Məcəllərin 153-cü maddəsində iddianın yol verilməzliyinə görə iddia tələbləri var. Bu, konkret iddialar üzrədir. Amma burada nikah pozulub, uşaqların hələ 18 yaşına çatmayıblar. Tərəflər arasında uşaqlarla bağlı istənilən mübahisə, istər aliment tələbi olsun, istər uşaqla ünsiyyət olsun, uşaqların kimin yanında qalması məsələsi olsun, bunlar hamısı davam edən münasibətlər. Və dəyişən münasibətlər. Dəyişən münasibətlərdir. Ona görə də bugünkü günü indiki xanımın keçmiş həyat yoldaşının ona qarşı qaldırdığı iddia məhkəmə müstəvisində artıq icraatdadırsa, həmin məsələyə yenidən məhkəmə müstəvisində baxılıb qətnamə çıxarılmalıdır. Bu zamanda yenə də qayyumluq orqanının üzərinə böyük bir vəzifə düşəcək. Çünki qayyumluq orqanı rəy verməlidir o məsələ ilə bağlı ki, psixoloji ekspertiya ilə bağlı. İndiki real vəziyyətdə bu uşaqlar ananın yanında qalmalıdır yoxsa yox. Baxmayaraq ki, qanuni qüvvəsi almış məhkəmə qətnamələri var. Və dəyişdirilməyən bir qətnamə var. Dəyişdirilməsə də belə davam edən münasibət var. Bugünkü günü bir ildən sonra belə hüquq var idi ki, bəli, iddia qaldırılsın. Özdə nəzərə alın. 3 il, 4 il bundan qabaq çıxarılmış məhkəmə qətnaməsində uşaqların yaşı 2 yaş, 3 yaş olduğu halda bugünkü günü uşaqların yaş fərqi birinin 7, birinin 5 yaşıdır. 52-ci maddə var Ailə Məcəlləsində. Artıq hüquq verir. 7 yaşda olan uşağın fikrini bildirməyə. Yəni bugünkü günü o xanımın keçmiş həyat yoldaşının iddia qaldırılması qanunla yol veriləndi və məhkəmə müstəvisində araşdırılıb qərar verildi. Biz məhdudlaşdırmırıq. Ramiz, operativ bizə xahiş edirəm xanımı göstərsin. Buyursun. Mən xanımı göstərən zəhmət olmasa xahiş edirəm. Ramiz müəllim, mən burada qanun və cəzbəsinin aparıcısı kimi xanımın belə deyək ki, o uşaqların qanunvericiliyindən bir vəkil kimi alıb atadan, qanunla, qorunan hüquqlarına münasibətdə xanıma versən, o uşaqlar oradan girsə, mən bütün Azərbaycan xalqına sizin bu xidmətinizi elan edəcəm. Hörmət tamaşaçılar, bizə ayrılan vaxt yekunlaşmaq üzrədir. Hesab edirəm ki, bugün qanun və icra proqramında qanun qüvvəsinin almış məhkəmə qətnaməsi ilə Ramiz müəllimin fikirlərini paylaşdıq. Mən hesab edirəm ki, xanıma ilkin olaraq bacardığımız qədər yardım edəcək, hüquqi məsələnin xidmətimizi göstərəcək. Bugün qanun və icra proqramında Cinayət Məcəlləsinin 142-ci maddəsinin əhatədə maddi hüquq normaları ilə bağlı və xüsusilə də Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 314-cü maddə və mülki hüquq münasibətləri və kompensasiya ilə bağlı vurulan zərərin ekspert rəyinə uyğun olaraq aradan qaldırılması ilə bağlı mülki iddianın təmin olması ilə bağlı qanunvericilik 1112-ci maddənin zərərin aradan qaldırılması və tibb müəssisəsi və səhlənkarlığa görə vurulan ziyanın meyarı ilə bağlı fikir müəssisəsi aparmaq üçün çox dəyərli ekspertdən fikirlərini aldıq. Hörmət tamaşaçılar, sağ olun gələn görüşlərə qədər Allah dövlətimizi və millətimizi qorusun. MTK-nın baş sponsorluğu ilə qanun və icraya baxdınız. Şərur Mənzil Tikinti Kooperativinin sədri İsfəndiyar Axundov. Şirkət artıq 30 ildir ki, Bakı şəhərində mənzil tikməklə məşğuldur. Ona görə də çox böyük təcrübəyə malikdir. Yəni binalarımız həm keyfiyyətli, həm dayanacaqlı, həm də vaxtında qazın suyun işığını veririk. Ona görə də biz müraciət edirik sakinlərə. Yasamalda, Sarayda, Xırdalanda, Qobuda mənzillərimiz var. Təmir evləri üçün 25.000 manat, təmirsiz üçün 5.000 manat ilk ödəniş olacaq və uzun müddətli mənzillərə sahib ola bilərlər. Qapımız hər zaman üz-üzə açıqdır.